Biz dronlardan fəal şəkildə istifadə edirik. Bizim bəzi parlaq zəkaya malik insanların sayəsində belə artıq dronlar var. Bu bizə böyük kömək olur. Biz dərk edirik ki, bu çox uzun prosesdir. Bu barədə Azərbaycan Prezidenti İlham Əliyev 4-cü sənaye inqilabı dövründə yeni media mövzusunda Şuşa Qlobal Media Forumunda çıxışında bildirib. Ermənilərin bizə qarşı terrorunun davam etdiyini diqqətə çatdıran dövlətimizin başçısı deyib. Biz minalardan təmizlənməmiş əraziləri təcrid etmişik və azad olmuş ərazilərə giriş hələ də məhduddur. Bu, bizə imkan verir ki, itkilərin qarşısını alaq. Ancaq keçmiş məcburi köçkünlər kütləvi şəkildə qayıdacaqsa, onlar çox ehtiyat olmalıdırlar. Azərbaycan Prezidenti keçmiş məcburi köçkünlərə, həmvətənlərimizə müraciət edərək bildirib ki, icazə olmayan ərazilərə səfər etməsinlər. Bu, olduqca təhlükəlidir.